sümlə əlaqədar olaraq Xaliq doktor, görürsüz nə qədər xəstəliklər artıb, nə qədər virus xəstəlikləri adamlar əziyyət çəkirlər. Xüsusilə öskürək heçcür bitmir. Və uşaqlar arasında ə, siz hər zaman ki söyləyirsiniz, əgər uşağın burnunda, boğazında artıq ət varsa, el arasında biz belə deyirik, bax bu artıq ətin olması, əgər həkim göstərişidirsə, uşağın səhhətinə pis təsir edirsə, mütləq şəkildə o aradan götürülməlidir, əməliyyat olunmalıdır. Və bunlar haqqında istəyərdim ki, bir valideynlərimizə məlumat verəsiz, çünki çox danışılan və müzakirə olunan mövzudur hal-hazırda. Tövsiyəm odur ki, yəni ilk növbədə, əgər burun boğaz problemi varsa, birinci növbədə az yaşlı uşaqları birinci növbədə aparsınlar burun boğaz həkiminin yanına. Aha. İlk növbədə. Bəli. Çünki bizim valideynlər çox vaxt uşaq həkimlərinin yanına aparırlar. Təbii ki, mə o aydın məsələdir. Yəni şüphelanırlar ki, nəsə aşağı tənəffüs yollarında da hansı bir problem olar, amma elə deyil. Çünki əsas diaqnozu biz qoyuruq. Biz burun boğaz xəraziləri və seçilir. Əgər bu ə, müalicə yolu ilə düzəlirsə, müalicəlikdir. Yox, əməliyyatlıqdırsa, bu əməliyyata yazılır. Ə, adenoidlər deyirlər burun Hı -hı. ətlərinə elmi dili Dəli. belə gedir. Yəni adenoidlər birinci dərəcəlisə, bu əməliyyata göstəriş deyil biz onu sosi bizim müayinə metodlarımız var. Onla müayinə eləyirik, aşkar eləyirik. Onun əlamətləri var. Ən çox ə, uşaqlarda nə müşahidə olunur? Gecə ağzı açıq yatma, ə, xoruldama ən çox. Burunundan periodik olaraq göyümtül, sarımtıl, ağıntılı rəngə bənzər axıntılarının olması Dəyi. və ə, elə hallar da olur ki, bəzi uşaqlarda sidik kaçırmalar da olur. Yəni bu cür hallarda baş verə bilər. Və ə, bu hallar varsa valideynlərə deyirəm əsasən analara. Analar. Yəni çünki analar daim öz uşaqlarının yanındadır və məsuliyyətli olsunlar. E, Biz ümumiyyətlə muayenemizə gələndə bəzən sual versən durub baxırlar. E, sual versən fikirlərini demirlər. E, sonra da deyirlər ki, yəni patologan siz bilməlisiniz. Əslində elə deyil, çünki biz bu uşaqdır. Uşağın əgər sərbəst fikri olsaydı, özü ətraflı izah eləyərdi, böyük yaşlı deyil ki. Və biz aşkara çıxarırıq ki, burada adenoid birinci dərəcədirsə, bu əməliyyata göstərişdir. 15 yaşına qədər bu artıq özü inkişafdan qalır və tamamilə yox olur gedir. Yox, ikinci, üçüncü dərəcə, bəzən köhnə ədəbiyatlarda dördüncü dərəcə yazılırdı. Dördüncü dərəcə artıq burnun içərisinə E, e, sirayet eləyir. Təsərrülenin daxil olub burun nəti burunun içərisinə e, və burada artıq biz bir mənalı şəkildə operativ müdaxiləyə e, qərar veririk və onu da necə müayinə eləyirik? Ya ümumi ön rinoskopiya şəxində ya da ki e, primitiv olaraq e, burun udlağının yan proyeksiyadan adi rəngin e, qrafiyasını eləyirik və onu aşkar eləyirik ki, burada patologiya var yoxsa yoxdur. Bu qədər. Saldır. Təşəkkür eləyirəm. Minnətdaram. Mən də sizə tövsiyə edirəm, əziz tamaşaçılarımız, əgər övladlarınızda doktorun dediyi kimi uşaqlar normal yata bilmirsə, gecə yuxusuz qalırlarsa, ağzı açıq yatır uşaqlar, xorulduyur uşaqlar, bəzən elə xorulduyur ki, bu otaqdan o bir otağa uşaqların xorultusunun səsi gəlir. Bax, bu uşaqlar bilinki narahat yatırlar. Uşaq narahat gecəni yatırsa, səhər biz ondan dərsdə nə davamiyyət tələb eləyə bilməyəcək, nə də əla qiymətlər tələb edə bilməyəcək. Çünki uşaq gecə yığı suna 8-9 saatını normal yatmayib. Bax bunun üçün xalik doktora müraciət edə bilərsiz. Mövsümü xəstəliklərlə də dolayı ki, kimin uşağının vurluğunda boğazında artıq ət varsa, bu da bir balaca onun üzərinə gəlib, bir dəfə uşaqları müayinəyə aparın. Amma bilirəm ki, xalik doktor orada çoxlu sizə suallar verəcək. Ən çox sual da bu olacaq. İl arzında dey görüm uşaq neçə dəfə angina olub. Görüm indi hansı ana onu qeydiyyata götürüb, görsün il arzında bu uşaq neçə dəfə anginnadan xəstələnib. Məsuliyyətli olaq. Əziz tamaşaçılar En esası